Dört iddi alıştıracı yine karşı karşıya geldi. Servis kabini sobaya kime koyalım? Kim hansı taktikalarla rakiplerini çaştırdı? Neden sen ki? Gördüm de niye sen ki? İştirakçını özünden çıxaran nə oldu? Yox, bəs onda sən niyə biz aşağı bal verinə, sən bizə belə deyirsən? Hətta bu öz çirkin əməlinizə məni də qatırsınız. Kim kimlə baş-başa gəldi? Sən üçün arif yerim, əsəblər bu mübarizəyə tab gətirmədi. Bütün yığdığınız xalları etibarsız sayıram və xallar sıfır inir. Bugünün xalları sizlərdir. Bu həftə ləziz dadda.